Sosial sahədə müasir dövlət xidmətlərinin təşkili, bir pəncərə konsepsiyası, xidmətlərin rəqəmsal platformaya daşınması. Bu mövzular Bakı Dövlət Universitetində Sosial sahədə müasir dövlət xidmətlərinin formalaşmasının elmi paradigması adlı elmi praktiki konfransda müzakirə edilib. Hüquq elmləri, sosiologiya, iqtisad elmləri və digər sahələr üzrə məqalə və tezislər qəbul olunub. 50 olan şəxslərin hüquq, bilik və bacarıqları, eləcə də onlar üçün yaradılan imkanlar barədə məlumat verilib. Artıq bir neçə ölkə bizim modelin öz ölkələrində tətbiqi ilə bağlı maraq göstərib və məhz bütün bunlar belə bir əsas yaratdı ki, artıq DOST modelinin elmi praktiki tərəfləri qiymətləndirilsin. Artıq Azərbaycanda DOST modelinin sosial elmlər nöqteyi nəzərdən bir elmi əsaslı bir qiymətləndirilməsi aparılsın. Və məhz bu müqabildə biz Bakı Dövlət Universiteti ilə bir əməkdaşlıq memorandumuna imza attıq